Gürcistanda yaşayan azərbaycanlıların mədəniyyətini, ənənələrini, folklor irslərini tanıtmaq məqsədilə Aşıqlıq ənənələri və Gürcistan azərbaycanlılarının folklor həyatı layihəsi həyata keçirilir. Layihənin baş eksperti Gürcistan Aşıqlar Assosiasiyası Elin rəhbəri Nargilə Tina Mehdiyevadır. Bu layihə mənə həm də Gürcü dostlarım tərəfindən, folklor tərəfindən, Mədəniyyət Nazirliyi tərəfindən mənə təklif olundu. Buna da çox sevindim. Bunun üçün də çox razıyam. Bəli, biz artıq demək olar ki, bir həftədir bu layihə üzərində işləyirik. Kömo Kartliyə yola düşmüşük. İstedatlılarımızı, hətta bizim nənələrimizin laylalarını, nənələrimizin qımqımalarını, bayatlarını, aşıq sənətini, demək olar ki, bütün Gürcüstanda yaşayan Azərbaycanlı istedatlı gənclərimizi, uşaqlarımızı axtarışındayıq. Yəni, onları axtarıb, onları təhsil tərəfindən, yəni təhsil almaları üçün yardım edəcəyik. Onları təhsil, necə təhsil alacaqları barədə biz onlara yardım edəcəyik inşallah. Layihə çərçivəsində Kömo Kartlidə yaşayan azərbaycanlıların musiqisini araşdırmaq, gənclər arasında populyarlaşdırmaq, gənclərə ixtisasi musiqi təhsili istiqamətində məlumat çatdırmaq və beləliklə mədəni təcridi aradan qaldırmaq planlaşdırılır. Türkiyədə və Azərbaycanda bu layihənin, bu filmin təqdimatını ona görə biz istəyirik ki, olsun. Şəxsən mən ona görə istəyirəm ki, görsünlər ki, din içində, dil içində, din bəsləyən, öz mədəniyyətini tarix boyu, əsrlərdir yaşadan insanlarımız necə yaşadıblar, necə yaşayırlar, musiqiləri necədir, aşıq sənəti bu qədər yüksək səviyyədə necə ola bilər. Bunların, bu filmin təqdimatını mütləq və mütləq biz Azərbaycan və Türkiyəyi nəzərdə tuturuq, ancaq bütün Türk dünyası bilməlidir və görməlidir ki, burada yaşayan türklərimiz necə yaşayıblar. Bizim axtardığımız, tapdığımız gənclərimiz, uşaqlarımız, istedatlı insanlarımız iştirak edəcək bu konsertdə və bu konsertlə də fikir bundan ibarətdir ki, bu konsertlə də bütün bu papaq altında qalan, kənarda qalan, tanınmayan aşıqlarımızdır, musiqiçilərimizdir, istedatlı uşaqlarımızdır, əli heç kimsəyə çatmayan insanlarımızı biz o konsertlə cəmiyyətə tanıdacağıq inşallah. Layihənin yekun təqdimatı 2023-cü ilin oktyabr ayında layihə çərçivəsində nəzərə alınmış fəaliyyətləri əks etdirən film nümayiş etdirməklə başa çatacaq.